Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugünləri mən qızımın ad günüdür və kudreşka tortu hazırlamaq istəyirəm. Amma sizin üçün biskivit, iki biskivit hazırlayacağım. Ağ və kakaolu biskivit. Sizin üçün bu biskivitin, biskivitlərin belə deyək, videosunu ayrıca bir çəkilişin edirəm. Nəyə görə? Çünki bu biskiviti çox mühtəşəm bir biskivitdir. Yəni bunu bütün tortlarda siz istifadə edə bilərsiniz. Super bir biskivitdir. Biskivitlərin növü çoxdur. Mindən çox növü var biskivitin. Amma bu biskivit tamam başqa cür alınır. Yəni özünüz də gedişatda görəcəksiniz ki, necə bir möhtəşəm biskivitdir. Hə, indi isə bizə nə lazımdır? Mən onları sizə deyəcəm, ərzaqlar. Deməli, bizə lazımdır 8 ədəd yumurta. Mən öncədən ayırmışam ağını sarısından. Sonra bizə lazımdır 300 qram şəkər tozu. Onları da ayırmışam 150 qram bir qaba, 150 qram bir başqa bir qaba. Sonra bizə lazımdır, baxın, mən üst-üstə tərəzidə çəkib əlavə eləmişəm. 160 qram un, sonra onun üzərinə 160 qram qarğıdalı nişastası, vanil və bir paçka qabartma tozu. Yəni mən artıq hər birini qarışdırıb qoymuşam hazır bir belə deyək qabda və sonradan ələmişəm, onu ələmişəm, yenə də bir daha ham, yəni bu ərzaqların hər birini qarışığım bir yerdə ələyəcəm yumurtanın üzərinə. Və bir də bizə lazımdır 40 qram isti su. Mən onu ölçü belə deyək qabımda hazırlayıb qoymuşam. Yəni ölçü qabımda 40 qram isti su lazımdır. İlk öncə yumurtanın sarısını mikser vasitəsilə qarışdırıram mən belə deyək ağarana qədər. Artıq yumurtanın ağı ağarır və mən bura az-az əlavə edirəm şəkər tozunu. Tam şəkər tozu bitənə qədər yumurtanın sarısını mikserlə qarışdırırıq. Baxın, yumurtanın sarısı tam ağardı, həcmi də belə deyək böyüdü. İndi isə mən bu görürsünüz, buxar da çıxır. İsti suyu mən bura əlavə edəcəm və yenidən mikserlə qarışdırmağı davam edirəm. Dəyərli izləyicilərim, deməli, baxın, yumurtanın sarısı bu şəkildə ağardı, həcmi artdı. İndi isə yumurtanın ağını ağarıb köpənə qədər mikserlə qarışdırıram. Yumurtanın ağı da bu şəkildə bərkidir. Baxın, necə bərkidir. İndi mən bura az-az şəkər tozunu əlavə edəcəm. Tam şəkər tozu, belə deyək, qabımda bitənə qədər. Baxın, yumurtanın ağı necə möhkəm bərkiyib. Yəni, bunu da bu şəkildə mikserlə qarışdırdım. İndi mən iki hissəyə bölüb ağın yarısını qatacam yumurtanın sarısına və ehtiyatlı qarışdıracam. Yerdə qalan ikinci hissəni də ağı əlavə edirəm və yaxşıca qarışdırıram. Yəni, birdən-birə ağı əlavə etmirik, iki hissəyə bölüb əlavə edirik və qarışdırırıq. Yumurtanın ağını da qatdım. Yəni, bu içərisində olan yumurtanın ağının yumruluğuna görə qoxmayın, o özü həll olacaq. İndi isə mən bura əlavə edirəm un, qabartma, vanil, qarğıdalı nişastası olan qarışımı və etap-etap az-az ələkdən keçirərək əliyirəm üzərinə. Biskivitimin xəmiri artıq hazırdır. Maşallah, maşallah, Allah nəzərdən qorusun. Baxın, necə gözəl alınıb. Görürsünüz, çox gözəl alınıb maşallah. Yəni, bu biskivitin alınmamaq heç bir şansı yoxdur. Çox gözəl bir reseptdir. Bir də sizə onu deyim ki, bu həcim 28 dairəli ölçüdə olan belə deyək, qab üçündür. Amma mənim qabım, yəni göstərim sizə, mənim qabım 30 dairədir. Hündürlüyünə baxın. Hündürlüyünə 30 dairədir. Mən edəcəm, 30 dairədə edəcəm və sizlə nəticəni paylaşacağım ki, görün necə alınacaq inşallah. Amma yenə deyirəm, 28 dairəyə aid olan bir xəmirdir. Bir də sizə onu deyəcəm, bunun alt hissəsinə mütləq yağlı kağız deyil də falqa salmalısınız. Yəni, bu kağızdan salmalısınız. Yəni, biskivitin özəlliyi ondan ibarətdir ki, bu belə bişməlidir. İndi mən hər tərəfini yağlayacam kərə yağı ilə və biskivitimi əlavə edəcəm qabına. Qabımızı qəşəngcə yağladıq və bura əlavə edirəm. Hissə-hissə xəmrimi. Sobaya qoymazdan öncə biz biskivitimizi belə deyək, oho, çırpırıq.
qəşəngcə döyəcləyirik. Kimdən ki tayfınızı çıxmaq istəyirsiniz? Çıxmaq istəyirsiniz, təsəvvür edin ki onu çırpırsınız. Belə biskvitimiz həm üzəri hamar olacaq, həm belə deyək, vazduşlu olacaq qabarcıqlı. İndi isə 30-35 dəqiqə ərzində, yəni mən sizin sobanızı bilmirəm, mənim sobamın heç dərəcəsi belə yoxdur, amma mən bilirəm ki, necə pişirmək qaydasını 30-35 dəqiqə dərəcədə, dəqiqədə 180 dərəcədə bişirirsiniz. 180 dərəcədə 30-35 dəqiqəyə alt-üst belə deyək, temperaturda bişirirsiniz. Dəyərli izləyicilərim, mənim baxın artıq biskvitimin biri hazırdır, ağ rəngdə olan bu arxa hissəsidir. Yəni sizə sadəcə göstərmək istəyirdim. Baxın alt hissəsi, hündürlüyü, maşallah, maşallah. Baxın, möhtəşəm. Sadəcə istidir, mən istəmirəm belə deyək, üstündən basım. Maşallah, maşallah, Allah nəzərdən qorusun. Görün nə gözəl alınıb. İndi isə mən kakaolu olan, belə deyək, qara biskvitə hazırlayacağım. Dəyərli izləyicilərim, mən artıq başlamışam ikinci biskvitimi hazırlamağa, kakaolu biskviti. Və mən proses uzun sürməsin deyə mən sizə göstərmədim, nəyin ardıcə elədim kakaolu biskviti üçün. Çünki eyni prosesdir. Sadəcə burada bir şey var. Undan əskildirik 40 qram, kakaonu 40 qram artıq edirik. Burada deməli, baxın, mən hazırlamışam, indi ələkdən keçirdirəm. Burada 120 qram undur, 40 qram isə kakaodur. Vəssalam, yəni bu qədər. Öncəki biskvit kimi hazırlayıb, yenə də qoyuram bişməyə. Amma sizə onu da deyim ki, yəni yenə deyirəm, sobalar fərqlidir. Buna görə də məndə 45 dəqiqə tam bişmə prosesi 45 dəqiqə getdi. Deməli, 180 dərəcədə siz sobanıza baxın. 35 dəqiqəyə də bişə bilər, 45 dəqiqəyə də bişə bilər. Yəni, bişmə prosesini özünüz izləyin, diqqətlə baxın ki, biskvitiniz, yəni bu biskvitin pis alınma heç cür mümkün deyil ki, ya qalxmasın, köpməsin və yaxud pis alınsın. O heç cür mümkün deyil. Bir də sizə onu deyim ki, biskvitin özəlliyi ondan ibarətdir ki, bu biskviti siroplamırlar. Yəni biskvitlər var ki, şirəliyirlər ki, yumuşaq olsun, nə bilim nə. Bu biskviti siroplamırlar. Özünün elə özünə məxsus yumuşaqlığı olur. Çox gözəl və möhtəşəm bir belə deyək, ideal bir biskvitdir. Dəyərli izləyicilərim, baxın, kakaolu biskvitim də hazırdır. Yəni, möhtəşəm alınır, maşallah, hündürlüyü, bu hündürlüyü, bu da köpməsi, çox gözəl alınıb. Bayaq göstərdiyim kimi, bu da ağ biskvitim, hündürlüyü və dairəsi. İnşallah resepi paylaşacağım YouTube kanalımda və resepi də yazacağım, resep bölümündə resepi də qeyd edəcəm. Hazırlayın, inşallah razı qalacaqsınız Allahın izni ilə. YouTube kanalıma abunə olmağı unutmayın. Mən bu biskvitlərdən, yəni bu biskvitlərdən birazdan kudrəş tortu hazırlayacağım. Bunun üçün də kudrəş tortu hazırlamaq üçün də mən onun kremini hazırlayacağım. Plan bir dondurma kremidir. Yəni çox gözəl bir, ləzzətli bir kremdir. Kremini hazırlayım inşallah. Onu ayrı bir paylaşım edəcəm kremi üçün. Kremi hazırlayım. Sonra isə tortun yığımını çəkib sizlə paylaşacağım inşallah. YouTube kanalıma abunə olun, videolarımı izləyin, bəyənməyi unutmayın. Bir neçə xanım xahiş etmişdi, kakaolu və ağ biskvit. Buyurun, bu da çəkmişəm, resepidir. Necə deyərlər, möhtəşəm bir resepdir. Hazırlayın və əminəm ki, razı qalacaqsınız mütləq.